35 saylı Xətai 3-cü seçki dairəsindən deputatlığa namizəd İqbal Ağazadə ölkə rəhbərliyinə, baş prokurora, habelə MSK-ya müraciət edərək bu dairədə səs vermənin nəticələrinin saxtalaşdırılmasına dair faktları araşdırmağa çağırıb. Buta WSVirtual.org istinadən xəbər verir ki, İqbal Ağazadə həmin seçkilərdə özünün şəksiz qələbəsinə əmindir, qeyd edir ki, nəticələr digər namizədin xeyrinə saxtalaşdırılıb. Xatırladaq ki, MSK rəsmi olmayan nəticələrə görə həmin dairədən Rauf Arifoğlunu qalib elan edib. İqbal Ağazadə bildirir ki, onun əlində foto və video sübutlar, habelə 22 seçki məntəqəsində qalib gəldiyini sübut edən möhürlü, imzalı protokollar var. O, əlində olan bütün faktları sosial şəbəkələr üzərindən yayıb və MSK-ya təqdim edib. Xatırladaq ki, MSK İqbal Ağazadənin şikayətini baxılmaq üçün Dairə Seçki Komissiyasına göndərib. Dairə Seçki Komissiyası bu şikayəti 3 gün ərzində baxmalıdır. Əgər araşdırmanın nəticəsi namizədi qane etməsə, o MSK-ya müraciət edə bilər. MSK-nın qərarından narazı qalacağı təqdirdə isə məhkəməyə üz tutma hüququ var. MSK rəhbərliyi ötən gün xəbərdarlıq edib ki, səsvermə günü baş vermiş pozuntulara dair bütün faktlar, müraciətlər diqqətlə araşdırılacaq. Araşdırmaların nəticələrinə əsasən kəskin addımlar atılacaq. O cümlədən bəzi dairələrdə nəticələrin ləğvi də mümkündür.